ağzını sənin nəsil nəcabət bunlara. Çox babat başdan. Sə günün sitatını deyim. Deyir, əgər dizində yara izi yoxdursa, deməli sən inkubatorda böyüyürsən. Ay, fuck you. Ən niyə soxmur nizəni bu? Ay, dayan, eğer nizə mənim aram da adıbam ki. Ay nizən qat. Ay nə qəşə tımışım var. Mən niyə öldüm? Mən niyə öldüm? Öz baltamı özümü öldürdüm səhvən. Yox, yuxarıya bax. Necə oldu o? Bu dəfə sən gözlə. Ayaz bax, ayaz bax, ayaz bax. Ay, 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 ay! Ay, bax. Ay, əyin arası göründü. Mən yoxuram. Ay, mən yoxdum. Başını çox qopardın sən. Ay, yaxşı, istəmirəm, istəmirəm. Lazım deyil. Hardasan? Ha, buy. Necə götürdün onu acılan? Vay, ta, ta, ta. Nəyindən qaçırsan? Nəyindən qaçırlar? Nəyindən qaçırlar? Mən niyə öldüm? Şlapa bax. Bu nə? Nəfəsim kəsildi. Nə görsən amma? Hə? Özünü kəsəcəm mən bunu. Ricardo Mio. Dilləz adına bulayır bu. Dilləz adına bulayır bu pıçılığı. Davay, davay, öldü. Ricardo Mio soxuşuysa nəyə bak bu dəqiqə. Yox. Ricardo Mio soxuşuysa. Aa, buna ayaq açmaq da la. Gəl bura. Gəl bura. Gəl, gedə, indi bir dəyiş, Allah haqqı, bu nədir? Uçdu. Uçdu göylərə. Ay Allah, öldüm ə. Trans çəkdim. Öz çadırımda görüşürəm, 20 manata. Ha, indi qaç bir dənə space-lə, ora-bura. A, mən deyirəm, gözə ayaqlarımı çevirim təzən. Yaxın durmam abi, aral gəz. Oh yeah, oh yeah. Niyə vurmur almaq? Aa, buna bax. Paparazzi söhbət eləyək də oturaq. Aa, bu niyə belə oldu? Aa, kəsdi. Buy? Orta barmaq da tuturam, baxsa. Nəsə, bu insan neydi? Yox, vurma, mandı. Ay, istəmirəm, istəmirəm, lazım deyil. Orta barmaq da tutdum sən. Görmürəm, görmürəm. Görmürsən? Hə, hə, indi gördüm. Hə, hə.
Gəlsə görə. Nə varsan? Ah! Kim öldürür anan avayını yadır? Hələ bu transa baxam, mənim adamım niyə belədir, mən eləməmişəm ya bunu. Abi, sən adamım. Vav, nə baba tırçıq var. Belə, belə. Əlində qılınca bir ləzgin konisən ya, amıq. Belə, bir də belə, ay, sal, ba, ba, ba. Ala, ala, ala. Oye, oye. Oye. Niyə olmur abu? Bu xərcən yapa. Gözdə qoy, mən də silah götürüm də. Silahlısız niyə öldürürsən? Silah qandadı, səndə yox edin, yoxdur. Buna karma deyirlər, eşdi sən. Dənə, bu, bir dənə qaldı bunun şeyini çıxartmaq, gözdə. Bəlkə belə-belə eləsəm çıxacaq. Yox, alınmadı. Aaa! Açmasan qutunu. Aaa, əlimdə qranat var, ey, ki. Məndə də var, deyə prosa açanmadım pilini. Ya, patlamır əbək. Tut onu. İki bombanı görəm bir-birinə toqmuşdursam olmalıdır. Bir dənə. Mən hiss edirəm ki, bu şeyi atacaq durdur. Özünə partlayacaq. Ay, sizə. Oh! Oh, oh. Lazım olan yerdə lazım olan yer. Mən şey eləməyə çalışıram. Deşikdən barmaq gedirəm. İnan ki, mən deyiləm. Pis bir şeylərlə məşğul olam. Heç də qranat asmağa oxşamır bu. Ay, daa! O, açdım! Yox, yox, yox! Parta. Ayda, keçirirəm. Ömrümdə bir şeyə belə başarılı keçirməmişdim. Buna keçirdiyim qədər. Yenə də atanmıram, başa düşsən. Qopardanmıram, başa düşsən. Mavi qranatı! Amıq nədir ki, güllət də belə gəlirsən. Axı, gülləyə var bir dənə. Mən götürdüm şəxsən. Necə olmur? Əlimlə. Bir əl. Haa, amıq bu sağ Osmanlı tarixi deyil, amıq. Xiyar dinozavrsan sən. Toxtun. Vot vot dadı. Ay. Əzab səkirəm, Murad, əzab. Ətağa soxdum. Ətağa soxdum! Ədib, aha. Loxsan, əh. Keçdi? Portda diyom o. Üstdən keçdi, yoxsa nə? Göydə patladı deyək də. Hə, onda biraz aşağı salmaq lazımdır. Hayda, niyə dedin onu? Hayda, bu gülləni başına ptulka kimi qaldırır soxur, amma dəndeşiyə soxmur. Hayda, nə ağarsan? Amıqı xoşuna gəlir, soxmaq gülləni. Mən deyəm, bunun paltağını dəyişməliyəm, vəbşə oyuncunu dəyişməliyəm. Sabahın xeyr. Abi, də mənim qollarım uzaqdan, bax, hanı qollarım mənim? Göydə, göydə.
Oh, çıxdı qol. Deyirəm də göydə adam. Nətər! Nə deyirədin onu? Nətər! Ödəyə bırak, partiladın da belə olur, ayın içində qalır. Amıq Nətər! Gözdə. Allah ne yiyirik biz burada qurban olurum, hamı şey bu konu. Titiz, davay mən oradan tuttum, sən oradan arala. Ay sən can, mən yenə tırsıq maykadayam. Tırsıq liftçikdə. Ay liftçikdə. Məzələnsə liftçikdə, həkim. Ay, adam ölür, tut. Ara gözləyə salamsız işə başlamazlar ha. Hə, helə. Adamın qara ciyana. Salam edin. Deməli bu xəstənin içidir. Gıdı. Amma qaralı onu. Bizdə nə istəyir ümumiyyətlə? Mən həkiməmsə, mən niyə lütəm? Amıq açıldı heç çək kimi. Gözdə görüm bunu çıxara bilirəm. Vingardium Leviosa. Bu da gət iyiliyim. Ha, sveçidi, at onu qırağa, tərəzi at onu. Bu lazım deyil. Qayın da qaqaşa nəzəldə ziyib biz burda. Dayan. Ciyər axşam bu.